Ailərdən o ki biz aləldirik burda. Musa pe peyğəmbər istəyə Allahdan işə o şirkətləsən Harun bununla bir yerdə qardaşı. Təhk etməsin. Bu məmuriyyətdə. Hara məmuriyyət? Firavun qabalan çıxacaq bu. Deyir Harun Allah mənlə gəlsin. Niyə? 1. Musa peyğəmbər istiyi idi ki onun yardım ona yardım edən şəxs onun öz ailəsindən olsun. Çünki onun ailəsi bu daha yaxşı tanıyır. İkinci, danışıq və fikirləri izah etmə baxımından da harun bağ kimi eləsiz. Adam və məsəl bilir, mən görmüşəm, tanıram. Bilir sədaqətli insandır. Dil də yaxşıdır. Amma Məsələn, üçün də fikrini izah eləyə bilmir. Biraz qəliz danışır. Daha dost deyim də mən. Qəliz. Mən o ki, deyirəm ki, qəbələnin ərində e, olan düyür. Mən belə deyirəm ki, e, qəliz. Məsələn mən Tarnam Kafka sadə insandır. Mənnə də Kafka çox oxuyub, mükəmməl sadə insandır. Məsələn o bir dəran şərhi sual soruş, məsələ soruş, izah eləyə bilmir. Nə tə izah eləyir? Elmi dillə dinət veriləndərən. Qəliz. Allahdan mən sirvadam. Allah mənə elə güc ver ki, mənim danışımı cəmat anlayab bilsinlər. Bu mənadadır. E, mən yuxarıdan danışaq, qəliz danışıram, sadə dildə danışmaqlıq baxımından məcburəm ki, məcmat anlasınlar. Bu mənada. Nəyin ciddi kəltəyidir. 3-cü onu təsdiq eləsin həm o adam, Harun ki mən Tarlağın bu adamı mən qarlaşımdır, peyğəmbərdir. Mən bunu təsdiq edirəm. Üç səbəbə görə, harına apardı Musa peyğəm özü ilə. Təkərləm özün onun ailəsində olduğu üçün, ki, onu yaxşı tanıyır. İkinci danışığı mükəmməldir. Üçüncüsü onun təsir eləsin. Burda ortaya azə sualısı. Sual budur ki, Buun əhəmiyyəti var idi ki, Musa Firaun qəbul eləməzdi, müncür qəbul eləməsin. Niyə görə Ha e, Harunla keçməli idi? Qəbul edəndisə Firaun, hələ Musa qəbul edəcəydi. Qəbul etməyəndisə heç e, harlığı qəbul eləməyəcəydi. Nə buun əhəmiyyəti var idi? Cavab budur ki, Harun adi şəxs deyildi. O Musa kimi görən olmayan vaxtda bəni İsraildə peyğəmbər idi. Harit Musa peyğəmbər Ha, e, nədir bu? Firavunun sarayında keçib cavan yaşlarına qədər, sonra köçüb Mədyənə Şeyevin evində e, bir dəyx. Xanım qızını alıb, orada yaşayıb 10 il. Düzdür? Sonra gəlir Misrə. Və bu müddətdə kim idi peyğəmbər Misrdə? Harun. Harun daha çox tanınmış idi Musa nisbətdə. O cəmə, üçüncü zaman tanımış Musanı Firavunun uşağı kimi. Sahanı, şey, beyin, o tanmış bu san sonra da Şəbin Hızın əri kimi. Bu peyğəmbər də falan bu ayə baxın bizi nə bildirir? Getdiniz müəyyən məntəqəyə, əs nə də səytməzdir. Məhəmməd, bax mən, bilərsə, şey məntəqə, la, belə müşki də olsa, oran ağsaqqalı var ha. Sən onu saymalısan. O qoca bu dağdır. Mən mənə mən, deyib sussatlarım və mən də özün həyat boyu təsbirləmişəm, görmüşəm də. Orda kim da hətta tanınır, məşhur deyilir. Di-ni cəhətdən, azsa da baxmanda onun əlaqəni yaxşı olur. Allaməd olsa, o adam səhv də desə, Cəmatonun qəbulü, onu sevir. O səni səvsə Cəmat səni sevəcək. O bir də demə qoca bu dağdır, sındı və salam. Arxaq məsələn, alxan olmaq çabansan, səvadlısan, mədə soqmusan, hovza görnüsən, başın əmmə falan yox. Bu ikinci mərhələyə aiddir. Yəni birinci mərhələ oradakı insanla kontaktun yaxşı olsun. Ünsiyyətin yaxşı olsun. Ünsiyyət necə yaxşı olsa, o yolları var. Da o mən demirəm. Təcrübə əsasında və hamsa ortaya çıxır. Ki müəyyən yollar var. Demə indi inşallah vaxtlar eee bu vaxt o barədə da danışarıq qısa da olsa. Bəlkə danışmışam tərbiyə psixologumuzun dərslər var də, onun dərs tərbiyəsi qoyuləsi bacova dimişəm deyirsinizsən də bütün mədəniyyətimi şumal çox ki mə. Belə, indi Harun niyə gəldi? Çünki Harun adı şəxs deyildi. Ha, o tanırdı, o peyğəmbərdir. Söz sahibi belə deyək. Onun içində mövqeyi vardı məcəsində. Ona bunu Kandil balam çindi. Təsqiq edirəm, mənim qardaşımdır. Əfrun. E, Mənalı Harun təsqiq edirəm, mənim qardaşımdır. Musa peyğəmbərdir. Cərat sahibidir. Adam deyir. Təsir eləməsə də, bunlardan getmək, bunlardan söz deməli. Sonra Firavun deməsi: "Na, mən səni tanımurdim" deyə ay məusa. O çıxmazdı qəbul edəmadın. W olsa Firə e, horun qardaşsanamsa qəbul edərdim." Adam deyir, yəni o səbəbə hahna yer olmasın deyə, dili uzun olmasın deyə Musa peyğəmbər Afodahornu özünə Və hidaətli olan şəxs idi bu, e, Firqon Musa'nın burada olmadığı müddətdə. Çünki burada aləmlərimiz var, şüara 12-13-ün, zəylər, qəssəs 32-ncə danışanlardan. Sura Allah Musa peyğəmbər istəyi vardı, 4 dənə istək. Onların hamısı qəbul olur. Və Taha 86-cı ayədə belə bir ifadə işlətdi ki, Qalaqad ut e, yə. Su anə kayə Musa. Mən dinəsin sənə onu verdim. Bəzən Qəsr 35-ci ayədə başqa sözlə onu ifadə edir. Deyir ki, deməli biz sənin qolun biləngini, qaraşının vasitə mürəkkəbləndirdik. Və qüdrət verdik da ARN mənası. Məsələn 35 26